Rusiya-Ukrayna hərbi münaqişəsinin 34-cü günü geridə qaldı. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı son sutka ərzində baş verənləri açıqlayıb. Yeniyavaz.com həmin məlumatları təqdim edir. Rusiya Federasiyasının silahlı qüvvələrinin cəlb edilməsi üçün Cənub hərbi dairəsindən daxil olan 4-cü və 7-ci hərbi bazalarının bölmələri Gürcüstanın işğal olunmuş ərazilərindən Ukrayna ərazisinə köçürülüb. 4-cü hərbi bazadan ümumi sayı 1200-ə qədər olan Rus və Asetin hərbiçilərindən ibarət 3 bölmə yaradılaraq Ukraynaya göndərilib. 7-ci hərbi bazanın 2 bölməsi yaradılıb ki, bu da təxminən 800 nəfərdir. Zaporojye və Xerson vilayətlərinin müvəqqəti işğal olunmuş ərazilərində düşmən yerli əhaliyə qarşı qanunsuz əməllərini davam etdirir. Belə ki, Velikiya Belozirka qəsəbəsində Rus işğalçılarının bölmələri bütün qəsəbəyə səpələnib və yaşayış binalarının arasına texnika yerləşdiriblər. Melitopol şəhərində şəhər kənarındakı işğalçılar nəzarət buraxılış məntəqələrini təchiz etdilər və dolama rejimini gücləndirdilər. Düşmən yerli sakinlərin evlərini və mənzillərini qarət etməkdə Ukraynada Ukrayna yönlü fəalları və hökumət rəsmilərini saxlamaqda davam edir. Luqansk vilayətinin müvəqqəti işğal olunmuş ərazisində işğalçı hakimiyyət bu il aprelin 1-dən növbəti səfərbərlik dalğası keçirməyi planlaşdırır. Ola bilsin ki, regionun son zamanlar işğal olunmuş ərazilərində belə səylər göstərilsin. Mövcud məlumatlara görə, Rusiya Federasiyasının silahlı qüvvələrinin ştat vahidləri ilə bağlı problemləri davam edir. Belə ki, Ukrayna ilə müharibədə iştirak etdikdən sonra müqavilələr bağlayan 47-ci panzer diviziyasının 26-cı panzer alayının hərbiçiləri müqaviləyə xitam verilməsi və sonrakı xidmət üçün daimi bir yerə göndərilməsi tələbi ilə hesabatlar təqdim etməyə başlayıblar. Donetsk və Luqansk bölgələrindəki Birləşmiş Qüvvələr son 24 saat ərzində Rus işğalçılarının 4 hücumunu dəf edib. Əskərlərimiz 7 tank, 7 zirehli maşın, 2 texnika və 1 tank əleyhinə silahı məhv ediblər. Düşmən itki verib. Sizləri Astara və Leri kitablarında yüzlərlə dağ çiçəyinə yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.